Gəncənin Ozan küçəsində Azərbaycan Dövlət Aqrar Universitetinin yataqxanasında yanğın qeydə alınıb. Yataqxananın 7-ci mərtəbəsində yaranan alovun söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Tələbələr binadan təxliyə edilib. Yanğın söndürülüb, digər ərazilərə keçməsinin qarşısı alınıb. Xəsarət alan yoxdur. Hadisənin baş vermə səbəbləri araşdırılır. 11-ə qalmış idi saat. Onda birdən türk bir qız var idi, çağırdı bizi ki, otaqlar yanğın var, çıxın. Elə bizdən nə tərəf vəziyyətdə var idi isə, özüm imtihana hazırlaşdım, saat 11-də imtihanım var idi. Elə oradan hamımız, otaq yoldaşlarımız falan, qızları da çağırdıq, düşdü. Koridorda çıxmışdı yanğın, amma elə də çox bir şey yoxdur, sadəcə biraz zalda var. Amma elə otaqlarda çox şey yoxdur.